Hər vaxtınız xeyir. Prezident İlham Əliyevin İsmayıllı və Ağş rayonlarındakı səfəri zamanı verdiyi bəyanatlara diqqətlə baxanda Qarabağ və Şərqi Zəngəzurda ələ xüsusən də Laçın istiqamətində baş verən hadisələrin əsnə qalsa hansı istiqamətə inkişaf edəcəyini anlamaq ouldu. Bəli, məs Laçında baş verən hadisələr eləcə də qisas əməliyyatı daha çox cəza tədbiri idi. Bundan sonra bu istiqamətdə hansı məqamlara hazır olmalı Elə bu istiqamətə danışmağın niyyətimiz var. Millət fəxri Sahib Əliyev Real TV-də qonağımız. Sahib mənim hər vaxtınız xeyr, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Sahib məm prezident Əliyev məhz bu çıxışında düzdür. Qisas az terror əməliyyatından sonra çox danışırdıq, amma məhz prezident sadəcə bunun ümumilikdə bir təfsilatını bizə verdi və bəlli oldu ki, cəza tədbiridir. Bir Ermənistanın bundan sonra da hansısa bir odla oynamaq istəyələri baş versə, daha da sərt cavab alacaqlar və istədiyimiz istiqamətdə biz irəliləyirik. Söhbət təbii ki Laçın şəhərindən və ərazilərdən gedir. Bir sizəsində cənab prezidentin dünən verdiyi intervyudakı açıqlamalar belə demək mümkünsə sülh qaydır və reintegrasiya ağırlıqlı açıqlamalar idi. Düzdür, orada sizin də vurğuladığınız kimi qısas əməliyyatından da danışıldı. E, digər məsellərə də toxunuldu nöbetdə dəfə yana xəstə xislitlərə xəbərdarlıqla edildi. Amma bütövlükdə lehtmotiv bir daha vurğulayıram ki, sülh idi. Qayıdış məsələsi idi bizim laçımlar mə, məcburi köçkünlərinin öz doğma güt yerlərinə tezliklə qayıdışı məsələsi idi. Bir də ki, Rusiya hərbi kontingentinin müvəqqəti nəzarəti altında yaşayanların Azərbaycanə reinteqrasiyası idi ki, mən bunu onlar üçün Azərbaycan dövlət başçısının böyük bir xeyirxahlıığı və lütfü kimi qiymətləndirilir. Və təbii ki, burada qisas əməliyyatına da toxunuldu və sizin də vurğuladığınız kimi burada ə, sadəcə söhbət bizim şəhidimizə görə intiqam alınmasının yetmirdi. Cənab prezident orada bir məsələni xüsusilə vurğuladı, diqqət yetirdinizsə, dedi ki, bizim bütün taktik və strateji niyyətlərimiz təsbit edilir. Ardınca bu əməliyyata toxunduldu və bildirildi ki, bizim digər arzularımız da reallaşdırılacaq. Məs həmin əməliyyat o digər arzuların da reallaşdırılması yönündə çox önəmli addımlar idi. Artıq demək olar ki, xan kəndə ətrafındakı bütün strateji yüksəklər Azərbaycanın nəzarət altındadır və ordan quş da uça bilməz, Azərbaycan izn olmadan. Elə. Mən bir qayda olaraq prezidentin çıxışlarına baxanda daha çox sətraltı məqamlara axtarram və hər dəfə onu tapanda gələcəydə bizi nə gözləyir və nələr baş verəcək. Bu istiqamətdə gizli bir mesajlar da oxumaq mümkündür. Və bu dəfədə məs hərbi cinayətə eyni zamanda zabuxus ə, kəndləri ilə bağlı olan məqamlara toxunulanda məndə belə bir təəssürat yarandı ki, həmin o ərazilərdə indi yaşayan ermənlər hərçənd ki, onları Qarabağ daha çox yerli erməli kimi təqdim eləyir. Bəlli oldu ki, heç də yox, onlar yerli ermənlər deyil. Amma onların son ana qədər biz burada yaşayacağıq deməsi ikinci bir tərəfdən ermənlərin alternativ yolun ikinci hissəsini çəkməməsi belə bir təəssürat yaradır ki, sanki onlar özləri biləlikdən Qarabağ erməklərinin blokada şəraitinə düşməsini və sonradan dünya siyasətində bunu Azərbaycanlılar ermənləri blokadaya saldı, onlara qarşı yerdən etdik təmizləmə əməliyyatları aparıla bilər və sər kimi qara kampaniyalar başlamaq üçün bir imkan rəvacı start start kimi görürəm. Bizis Həsən də Əlqar bəy, siz çox doğru vurğuladınız ki, cənab prezidentin bu açıqlamalarında da həmen sətraltı məsələlər vardı. Eyni zamanda bu açıqlamalar yaxın gələcəkdə həm Qarabağda, həm də Şərqi Zəngəzurda nələrin baş ver verəcəyini eyni zamanda Laçın yolunun missiyasını ortaya qoydu. Hansı missiya daşıyacağını. Hə. Ona sonra qayıdacağıq amma konkret olaraq sizin dediyiniz məsələyə toxunsaq. Bilirsiniz, əgər xatırlayırsınızsa, 2020-ci ildə Azərbaycan Dövlət Partisinin bir açıqlaması oldu. O bildirdi ki, Azərbaycan torpaqlarında qeyriqanuni məscullaşma var, Cenevrə konvensiyası Hı -hı. pozulur, hərbi cinayətlərə yol verilir və ATƏT-in fakt araşdırıcı missiyası artıq bunu təsbit edib. Hı -hı. Ancaq Azərbaycanın təhqiqli, israrlı çalışlarına baxmayaraq son 10 ildə belə bir fakt araşdırıcı missiya göndərilmir. Hı -hı. ATƏT-in miss qrupu həmsədrləri də Baş verirəm bu hərbi cinayətlə bağlı. Çox təəssüf ki, öz reaksiyalarını bildirmək istəmirlər. Bundan çəkinirlər. Bu nə deməkdir? Bu o, o deməkdir ki, ordakı zəvanlı adamlar Bərməs, Laçında da, Zabuxta da, Susda da yaşayanların və yaşamışların bizim Azərbaycanlı soydaşlarımız ordan dilərcə salındıqdan sonra Hı -hı. əksəriyyəti, hamısı dolmasa, əksəriyyəti zəvanlı adamlardım. Heç də xoş günlərinə görə gəlib ora çıxmıblar. Mm -hmm. Onların bir hissəsi terrorçu mahiyyətlidir. Liderləri terrorçulardan ibarətdir. Mm -hmm. Yaxın Şərqdəki ayrı-ayrı terror qruplarının üzvləridir. Digərləri isə Yaxın Şərqdə öz həyatlarını qura bilməyən, Lüvandan, Suriyadan qaçqın düşən zavallı adamlardılar. Beynəlxalq hüquqdan da xabersizdirlər. Mm -hmm. Cənab prezidentə yer gəlmişkən vurğuladı ki, bu istisna edilmir. Ona görə də onlarla bucür humanistcəsinə davranıldı kimlərinsə xahişləri, bəyanatları, zəngləri yox. Məs onların özlərinin Qarabağdakı ailələrinin xahişləri nəzərə alaraq cənab prezident bunu ayrıca vurğuladı. Onlara daha 20 gün vaxt verildi ki, o vaxtədək toparlanıb oradan çıxsınlar. Və onlar düşdükləri bu vəziyyətə görə onları ora dəvət edən Ermənistan hökumətini lənətləməlidirlər. Ermənistan hakimiyyətinin bu hərbi cinayətinə göz yumau gücləri, çevrələri lənətləməlidilər. Azərbaycan dövlətinə, Azərbaycan prezidentinə isə bu lütfünə və xeyirxah davranışına görə minnətdarlıq etməlidilər. Ki vaxt verilir, bu anlaşlı yalışılır ki, indi insanlar toparlanmaq istəyirlər, toparlanıb oradan köçüb getsinlər ora gəliblər ora və yəxtə Ermənistan. Və düzdür, məsələm bu köç məsələsə də gələndə bəlli oldu ki, bir həqiqətənə bir qism Ermənistan, bir qismi ümumiyyətlə Qarabağda yaşayan Ermənlərin yanı, bir qism ümumiyyətlə Azərbaycanın vətəndaşı olaraq qalmaq istəyir. Amma məs Laçın yolunu dedik. Laçın yolu bəlli məsələdir ki, artıq avqustun sonları konkret olaraq bizim nəzarətimizə keçir. Və əhəmiyyəti bəlli məsələdir. Amma siyasi nöqteyi nəzərdə, strateji hərbi nöqteyi nəzərdən təxmin eləmək mümkündür. Siyasi nöqteynəzədə Laçının və bu yolun bizim nəzarətimizə keçməsi gələcəyə nə vəd edir? Bilsiniz, elə məs bu, bu yerdə həmin o sətraltı məqamlara ə, toxunmaq lazım gəlir. Siz fikir verdinizsə, cənab prezident yeni Laçın yolunun çəkilişindən danışarkən Hı -hı. iki məqama toxundu. Birinci məqam ona ibarət idi ki, o dedi ki, o ətraf kəndlərdə yaşayan haylar və haylaşmışlar Hı -hı. gəlib bizimkilərlə çox yaxşı münasibət qururdular və öz köməklərini təklif edirdilər və təşəkkür edirdilər. Bizimkilər də onlarla belə də yumşaq güc məntiqinə dayanaraq normal davranırdılar. Hı -hı. Baxmayaraq ki kimin nə vəhşilik törətdiyini, hansı haqsızlıqları etdiklərini biz bilirik və heç vaxt unutmayacağıq. Amma onu da anlayırıq ki buların Azərbaycan cəmiyyətinə reintegrasiyası vacibdir. Hı -hı. Həm də ona görə vacibdir ki, bizim indi Ermənistan adlanan torpaqlardan didərgin düşmüş soydaşlarımız var ki, onlar da öz torpaqlarına qayıdıb, hə. orada eyni hüquqlarının və təhlükəsizliyinin təmin edilməsi qarantiyası altında yaşamalıdılar. Yəni bu məsələyə toxundu Cənab Prezident. Birdə o dedi ki, Rusiyanın orada hərbi kontingenti ilk günlər Orda kimisə kimdən isə qorumağı düşünürdü, amma buna ehtiyac yox idi. Və bu iki faktdan çıxış elərək demək olar ki hər bir yol düzdür, gediş-gəliş üçündürsə, bu yol daha çox gediş yoludur. Bu yol Ermənistan ordusunun ordakı törtöküntüləri üçün gediş yoludur. Bu yol Əli Azərbaycanlıların qanına patmışlar üçün gediş yolu oldu. Əks halda Azərbaycan məhkəməsi qarşısına çıxarılacaqlar. Bu qaçılmazdır. Və bu yol Rusiyanın ordadakı hərbi müvəqqəti kontingenti üçün gediş yoludur. Biz təbii ki, zamana çatanda onlara öz missiyalarını müəyyən hallarda yaxşı yerinə yetirdiklərininə görə təşəkkür edib həmin yolla da yəqin yola salacağıq. Bu yolun mənim üçün ən böyük əhəmiyyəti məhs vuranlı var idi və eyni zamanda orası da unutulmalı deyil ki, bu yol əvvəlkindən daha rahatdı və daha keyfiyyətli idi. Görünür elə həm də onun gediş missiyası nəzəri alınaraq bu cür çəkilib və daha çox aşağıya doğrudur. Həm siyasi, həm də şəlb mənada başa düşdüm <laughs> mən aşağı olması. Prezidentin çıxışında iki məqam, iki məqamı birləşdirirəm və çox maraqlı bir transaksiya edənlər. Bizi heç kim və heç nə dayandıra bilməz. Nə kimisə bəyanatın, nə kiminsə açıqlaması, nə də hansı telefon zəngi və ikinci bir hissəyə baxıram, yenə də bizi, bizim səbrimizi sınağa çəkməsinlər. Öz xoşları ilə oradan keçsinlər, hara getdilər bizi maraqlandırmır. Düzdür, müxtəlif istiqamətlərdədir. Amma ümumi baxanda bəlli məsələdir ki, bu dəfə əvvəllər olduğu kimi də Azərbaycanın qətiyyəti daha da möhkəmlənir və biz artıq gələcək strategiyamızı məhz bu 2 ifadənin üzərində, cümlələrin üzərində qurmağı planlaşdırırıq. Bundan sonra düşünmək olar mı ki, Azərbaycan bundan sonra da, hətta həmin o hərbi cinayətkar saydığımız və ora köçüb gəlmiş erməklər Qarabağa qayıtsalar, Xankəndinə, Ağdəliyə fərqləməz, e, yenidən onların başının üstündə damokl kılıcı və yaxud da ki, dəmir yumruq həmişə asılıb qalacaq. Ta ki Azərbaycan həqiqətən də tam təmizlənməyənə qədər isə İlgarbay Pirinci ordakılar mən düşünmürəm ki, hamısı hərbi cinayətkardılar. Hərbi cinayət cinayət qurbanlarıdılar. Hərbi cinayət isə Ermənistan dövləti oları ora müvəqqəti məskunlaşdırmaqla törədilib, amma onların da arasında terrorçun sürüləri var, ha. hərbi cinayətçilər var. Bu tamamilə doğrudur və ümumiyyətlə kimliyindən asılı olmayaraq Livandan, Suriyadan köçürülmüş ailələrə Azərbaycan vətəndaşlığı verməyəcək. Onlar bunu anlamalıdılar. Bunu da anlamaldılar ki, onlar əgər Qarabağ-a üst tutacaqlarsa, orada da müvəqqətidirlər. Azərbaycan o adamlara Azərbaycan vətəndaşlığı verəcək ki, onların ata-anaları, nənə-babaları orada doğulublar, Qarabağ torpağında doğulublar, böyüyüblər, böyə başa çatıblar. Digərlərinə isə belə bir haqq tanınmayacaq, bunu anlamalıdılar. Ancaq Azərbaycan torpağında doğulanlar üçün. Açığı qaldı o digər məgəma. Çox təəssüf ki bu xəstə xisletlilər həm də digər dövlətdən aslı olanlar ancaq bir reallığı anlayırlar. O da dəmir yumruq reallığıdır. Digər hallarda bilə bilər ki, Azərbaycanın dövlət başçısı bu sözü elə belə demir. Bunun ardındanca konkret addımlar atılacaq. Yenə də eyni səhfləri təkrarlamağa başlayırlar. Yenə də eyni acıları təkrar yaşamaq məcburiyyətində qalırlar. Ona görə də mən istisna etmirəm ki, bu təkrar baş verə bilər. Və mən elə gəlir ki, onlar da onlara havadarlıq edənlər də bir reallığa, cənab prezidentin orada dediyi bir fikrə çox yaxşı diqqət yetirməlidilər ki, Bizim ordakı 100 minlik hərbi kontingentimiz Cirəbilərdə və bir anda bütün yolları bağlaya bilər. Bir anda bütün yollar bağlanıla bilər. Rusiyanın ordakı hərbi kontingentinə bilirsiz ki, bizim onlarla heç bir anlaşmamız yoxdur. Onların ordakı mandatı ilə bağlı konkret heç bir şey yoxdur. Deyilə bilər ki, çox sağ olun. Biz burada Heç bir etnik təmizləmə aparmaq fikrimiz yoxdur. Sizə ehtiyac yoxdur. Ancaq o separatçı ünsürlər vardı. O əl azərbaycanlıların qanla batanlar vardı. Onlar məhkəmə qarşısına çıxarıla bilər. Digərlər isə, digər ha köçənlər isə o adamlar ki, özləri bu döyükə çox pis vəziyyətdədilər. Çox hüquqsüz bir vəziyyətdədilər. Onlara Azərbaycan vətəndaşlığı verilə, verilə bilərdi və Cənab prezidentin də vurğuladığı kimi, digər Azərbaycan vətəndaşları hansı şərtlər çərçivəsində yaşayırdısa, onlar da şərtlər çərçivəsində çox rahat yaşaya bilərdilər. Bilirsiniz, əslində o çevrelər ki, o dövlətlər ki, o liderlər ki, bunların hüquq və haklarından danışırlar, tərcəsliklərindən danışırlar. Bular onların təhlükəsizliyi üçün təhlükədir. Və onlar hüğukunu tapdlayanlardılar. Çünki onlar qədər bu dəqiqə hüquqsuz dünyada çox az torpaq tapa bilər. Onlar ə, bilmirlər ki, buların rəhbərləri kimdir. Buların üzərində kimin hakimiyyəti əsasdır və bu hakimiyyət nə qədər davam edəcək. Bunlar ordakı separatçı rejiminə tabe olmalıdılar. Rusiya hərbi kontingentinə tabe olmalıdılar. Ermənistanın hakimiyyətinə tabe olmalıydılar. Yoxsa qafanda konsulluq açanlaram qulaq asmalıdılar. Yoxsa Makronun dediyinə mi fikir verməlidilər? Yoxsa hansısa bir zəng edən və zənglə havadan açlıq qalanlara mı diqqət yetirməlidilər? Amma bular üçün alternativ öz də bunların xilası sayılabiləcək. Bunlara xeyir xeyrxaflıqla təklif edilmiş alternativ var. Onlar Azərbaycan vətəndaşı ola bilərlər. Azərbaycan dövlət partisi ən yüksək səviyyədə buna qərar təminat verir, təhlükəsizliklərinə təminat verir, hüquqlarına təminat verir. Onlar bundan faydalanmalıdırlar və bilirsiniz, cənab prezident bütün bu məsələyə tövünürsə, Elgar müəllim. Cənab prezident heç yox, bilirsiniz ki, elə-belə bu məsələyə tövünmür. Hələ açıqladığından daha artıq tendensiyanın olduğu göz qabağındadır. Ona görə də mən də üzümü ə, tuturam. Ordadakı Rusiyə hərbi kəndintment hmm. onun vəkəti kontrol altında yaşayan hmm. insanlar, onların əksəriyyəti Azərbaycan televiziyalarını izləyirlər. Aha. Çox yaxşı izləyirlər və Azərbaycanda deyilənlərin də daha çox doğru olduğunu anlayırlar. Onlar məs Azərbaycan prezidentinin bu dediyinə dayanaraq özləri də çalışmalılar ki, ordakı separatçı öncürlərin onları neçə ildir bu rezil vəziyyətdə saxlayan öncürlərin boyunduruğundan xilas olsunlar. Onlar nə dərəcədə bununla bağlı konkret prinsipl mövqe ortaya qoyacaqlarsa o dərəcədə onların ağ günə çıxması daha çox tezləşəcək və daha da asanlaşacaq. Deməli, ki sad olsa belə bir ə, sonluq vermək olar mı ki, hansısa bir statusdan, üstünlükdən, müxtariyyətdən, vəsəl və, və illə axırdan o tip absurd fikirlər artıq bir kənara atılmalıdır sıravi erməni üçün və Azərbaycan vətəndaşı olmaq elə onun ala biləcəyi ən yüksək statusdur. Bilirsiniz e, İlqar Məmməd Cənab prezident prezidentliyin ilk ilində nə dedi? Dedi ki, Qarabağ danışıqları sıfırdan başlanacaq ha. və torpaq məsələsində heç bir güzəşt olmayacaq. Hı -hı. Dedi və dedi etdi mi? Bütün bəlli çevrələrin, regionun iki böyük dövlətinin əleyhinə çıxmasına rəğmən biz hansı yolla olursa olsun torpaqlarımız azad edəcək dedi. Ha. Dedi və etdi mi? Ha. Cənab prezident, bu Laçın yolu ilə bağlı Ümumiyyətlə sonrakı proseslərlə Hı. bağlı müəyyən açıqlamalar verdi. Həmin açıqlamalar bir-bir yerinə yetirilirmi? Yetirilir. Əgər belə bir insan, belə bir lider, bizim Müzaffər Ali başqan adamımız savaş bitən kimi deyibsə ki, heç bir status məsələsi olmayacaq. Hı -hı. Və ordakı insanlar istəsələr Azərbaycan vətəndaşlığını qəbul edə bilərlər. Tərcüəsiz cürləri hüquqları təmin ediləcək. Deməli bu da olacaq. İstəsələr olacaq. İsteməsələr isə onları heç də yaxşı perspektiv gözləmir. Cənab prezident də dedi, orada xüsusi bildirdi ki, onların içərisində bəziləri təsir altında populizmə qapılaraq əgər deyirlərsə Hı -hı. status var, o var, bu var. Bunlar onların ən böyük düşmənidir. Bu elə-belə söz deyil. Doğrudan ən böyük düşmənləri də, çünki ən yaxşı halda onlar Ermənistan gözləyir. Ermənistanda da hansı vəziyyətdə olduqlarını düşəcəklərini yaxşı bilirlər. Çünki oradakı Qarağaq'dan gedənlərə hə. necə yanaşıldığı hər kəsin gözü qarşısında idi. Və öz soydaşlarından hər halda bunu soruşub özləri də yaxşı bilirlər. Sahib mən minnətdaram sə. Çox sağ olun. Siz ular. Millət vəkili Sahib Əliyev Real TV-də qonağımız idi. Salamat qalın. Əsası odur.